Salam dəyərli izləyicilərim. Bugün sizə Məşdağda 7 nömrəli poliklinikanın yaxınlığında, məscidin arxa tərəfində ümumi 3 otaqdan ibarət 2 sotun içində yerləşən yaşayışlı bu gözəl evə sizi tanış edirəm. Əzizlərim, bura xona studiyadır, bura dəhliz. Burada ailə yataq otağı. Əzizlərim, evimiz 209 nömrəli məktəbin lap yaxınlığında yerləşir. Yəni burada uşağı tutan elindən aparıb məktəbə, elə yaxındır. Burada sanuzel. Evimizin qəşəng həyəti, sənəti bələdiyyədir. Qiyməti 65 min manatdır. Evimiz cütdaşla inşa olunub. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub.